Əgər sən də yata bilmirsənsə, halsızsansa, bütün gün depressiv əhval-ruhiyyədəsənsə, nə istədiyini bilmirsənsə, tez-tez ölüm haqqında düşünürsənsə, düşün ki, bu vəziyyətlər daha çox bizim enerjimizin tükənməsindən irəli gəlir. Həyatımızda hər şey enerjidir. Biz o əhvalda olaraq, depressiv əhval-ruhiyyədə olaraq bayram əhval-ruhiyyəsini keçə bilmirik, düzdür? Gəzmək istəmirik, yerimizdən durmaq istəmirik, depressiyadayıq, halsızıq, gəzsək belə, çıxsaq belə, alsaq belə, yenə də o üzərimizdə olan enerji, hər yeni aldığımız, gəzdiyimiz hər şey o enerjiyə birləşdiyinə görə, yəni aldığımızdan da bir həzz ala bilmirik, getdiyimizdən də, gəzdiyimizdən hər şey yapışır onun üstünə. Və sən bunun üzərinə gedib, zorla enerjimi dəyişməyim üçün, bu zorla maskalı gülüşə, depressiv maskalı gülüşə bənzəyir. Zorla gülüm ki, əhvalım hər kəs görsün, yaxşıdır. Əlaya maskala bir depressiyanı gizlədirsən, bastırırsan. Sən bununla elə bilirsən ki, hər kəs səni gülərək gülür, hər kəsə qıcıq verirsən maskalı gülüşünlə. Hər kəs sənin yəni üzünə deməsə də, onun şuuraltısı, qarşı tərəfinin şuuraltısı bilir ki, sən maskalı gülürsən, əslində bu deyil. Özünə aldatırsan, məni aldatmaqla heç nə əldə etmirsən yəni. Depressiv vəziyyətdə olaraq, sən bu həyatı yaşayırsan, deyirsən ki, depressiyanın çıxmaq üçün bir ölkədən çıxım, yoxsa gedim bu geyimi alım, ora gedim, bura gedim, onu gəzim. Sən bunu bastıraraq, daha da çox özünə negativi bastıraraq, daha çox negativi çəkirsən. Çünki bəzən bizə deyiblər ki, əhvalın pisdirsə gül, özünü yaxşı hiss etməyə çalış. Bu çıxış yolu olmur. Yenə də sən bir dənə güldüyün yerdə bir sənin depressiyanı xatırladacaq bir musiqi eşitsəm, oturub ağlayacaqsan və borderline şəxsiyyətinə keçirsən. Birdən-birə maksimuma, birdən-birə minimuma keçirsən və emosiyalarını, özünü tanıya bilmirsən. Həyatında hər şey qarma-qarışıq olur. Harda gülmək lazımdır, harda ağlamaq lazımdır, bilə bilmirsən. Gülməyi yerdə ağlayırsan, ağlamalı yerdə gülürsən. İnsan bunun fərqində deyil. Necə belə bir həyat yaşadığını, necə belə olduğunun belə fərqində deyilsən və normal gəlir sənə. Anormal gələn heç nə yoxdur və bu problemə görə mən durum gedim, psixoloqa danışım, nəysə həll etsin. Neyniyəcək ki, psixoloqa danışana kimi özümə danışım və yaxud da rəfiqələrimə danışım. Onlar da öz bildikləri, yaşadıkları şəkildə sənin eşitməyin və sakitləşməyin üçün deyəcək məsləhətlər versin. Çünki düzgününü desə, birincisi yaşayıb ki, deyə bilər, yaşamasa deyə bilməz və bu prosesi keçibsə, desə və münasibətlər pozular və yaxud da qəbul edə bilmərsən o insan. Çünki profesional deyil və bilsin. Çünki profesional dediyi sözü sənə adi gəlir və o elə bir şəkildə deyir ki, sən onu həll etməyə çalışırsan. Sənin rəfiqənin dediyin problemi düzgün desə, acığa gələcək, münasibətləriniz pozula bilər. Ona görə də şuuraltı digər şəxsləri danışaraq problemi daha da çoxaltmağa və o insandan məsələn asılı vəziyyətə düşməyə çalışırıq. Bəzən elə bilir, psixoloq bizə asılı vəziyyət salır. Manipulyasiya edən heç bir psixoloq səni asılı vəziyyətə sala bilməz. Əgər onun arxasında başqa bir səbəb yatmırsa. Yəni bu vəziyyətlər sənin halsız, yuxusuz, depressiv, nəyisə etmə xətrinə etməyin, bunlar hamısı depressivdir və bunu görmək istəyib, həll etmək mümkündür. Bunun üzərini bastırmaq üçün yola verim, ora gedim, bura gedim, bunu edim, onu alım. Bununla enerjin dəyişmir və yeni bir enerjiyə də keçə bilmirsən. Bunun üçün nədir? Bu insanlar nəyə əl atır bu çıxış yollarda? Yəni fala baxdırır, gələcəyimi görüm, niyə budur, nədir? Başlayırlar negativ enerjiyə girməyə, düzdürmü? Fal artıq bir negativ enerjinin təsiri altında olur. Və sən bunu, nə bilim, yollarım açılsın, işim alınsın, yoldaşım işə alınsın və yaxud da ki, ailə münasibətən qaynatam, ərimlə münasibətim düzəlsin. Yəni bunun çıxış yolu psixoloq yox, nə bilim, əməl olur, cadu olur, negativ bir fal baxdırma olur, falla həyatını yaşamaq olur. Sən bunun sayəsində nə olur? Negativ enerji bəli, çox asanlıqla, xeyri oldu, necə oldu, yaxşı işlərim getdi və yaxud da ki, münasibətlərimiz düzəldi falan. Sən çünki onu, negativ enerjinin qapını açdığına görə, o sənin həyatına girir, sənə kömək edir, sonra sən onun hesabatını, o sənin enerjini sovuranda, ödəyirsən, depressiya salanda, halsızlıq yaşayanda və bu ən çox OKB-li insanlar nəyisə bağlayıb kimisə enerjisini uğurlamaq və yaxud da daha çox hər hansı bir işini, nə bilim,
duayla, caduyla, nəyləsə düzəltmək istəyən insanlar var ki, bu enerjinin təsiri altında, negativ enerjinin təsiri, həyatlarını düzənə soxduqlarını düşünürlər. Həmin enerji gəlib hesabat aparanda, sonra deyirlər ki, niyə belə oldu, işlər belə tut çevrildi və yaxud da uşağımda bu problemi Sən bu işləri ümumiyyətlə kənara qoymalısan. Ümumiyyətlə negativ enerji ona görə qadağan olunub ki, bu şeylər yoxdur deyilir elmdə və yaxud da ki, parapsixologiyada, digər parapsixoloji vəziyyətlərdir ki, elm ona görə təsdiq etmir ki, insanlar bu işlə məşğul olmasın, həyatlarına çəkməsinlər, bu işlə həyatlarını düzənə soxmasınlar. Ona görə ki, yəni bununla məşğul, gizli-gizli hər kəs bu işlə məşğuldur, hər kəs. Hara baxırsan, TikTok açırsan, Instagrama hamı fala baxır, hamı kart açır, hamı yəni, kimlə münasibətim necə olacaq və bununla elə hamı özünə yapışdırır o enerjini. Sonra deyirlər ki, mən enerjim niyə gedir, halım yoxdur. Və iki insana ünsiyyət edəndə həmin insanlar 7-ci çakra açıq olmadığına, ilahi kanal açıq olmadığına görə, Allahla münasibət qurub dua edib olmayanda, deyir, Allah görüb pisdir ki, və yaxud da ki, estağfurullah, məni sevmir ki, mənim duamı qəbul etmir. Nə bilim, insan dinindən çıxır. Əslində problem səndədir. Sən bax gör, hansı yolu gedirsən, hansı kiməsə özünü sübut etmək, görünüşdə nəyisə etmək yox. Sən özünə sual ver, öz ruhuna sual ver. Sən doğru yoldasanmı? Məsələn, bir insan kollektivə girir və bütün insanın enerjisinə görə o kollektivdəki hər şey pozitivə çevrilir. İşlərin gedişatı, yəni olmadığı yerə gəlirlər. Halbuki o insanın pozitiv enerjisi, nuru sayəsində, yəni enerji dəyişir. O insana heç qoymurlar, yəni o işdən çıxsın, getməsin. Gedəndən sonra aləm dəyir bir-birinə. Niyə görə olur? Bir insan boş bir mağazaya girir, bütün müştərilər gəlir. O insanın saf enerjisinə, aurasına görə, xoş niyyətinə görə enerji orada aktiv olur. Bunu gözümüzlə görmürüksə, o demək deyil ki, yoxdur. Sadəcə olaraq bunun fərqinə, məntiqə gətirib çıxarda bilmirik. Həyatımız enerjidir. Enerji ilə idarə olunur. Məntiqlə heç kəs heç bir yola çıxa bilmir. Ölçüb biçib vurub çıxa bilərsən məntiqlə. Amma həyatımı qurum, belə olur. Bir insana ünsiyyətə girsən, bütün həyatın düzəni, heç nə yaşamadığın şeyləri yaşayırsan. Məsələn, heç vaxt ölkədən çıxa bilmədiyin ölkəyə çıxırsan, düzdürmü? Heç vaxt gedə bilmədiyin restoranlara gedirsən, geyinə bilmədiyin, gəzə bilmədiyin, yaşayış tərzi olmadığın bir şeyə girirsən. Sən bunun fərqində deyilsən ki, əgər sən bunu qarşı tərəfin, məsələn, psixoloqunla ünsiyyətə girəndən sonra sən həyat tərzini dəyişir, tamamilə bir həyata keçirsən və sən bunu uğurlayıb, psixoloqun enerjisini uğurlayaraq gedirsənsə, bu səndən bir müddətdən sonra yox olacaq. Yox, sən öz enerjin də bunu aktiv etmişsənsə, bu daim sənin olacaq. Və insan bunun fərqində deyil ki, necə oldu, birdən-birə yollar açıldı, birdən-birə həyatı dəyişdi. Çünki sən o insanla ünsiyyətə girir, o insanın enerji kanalına keçmişsən, uğurlanmışsan, düzgün yolda olmamışsan. Sən özünkini aktiv etməmsən. Özünkini aktiv etsən, tədricən sənə aid ola gedir bu. Sən yox, o insanla ünsiyyətə girim, danışım, onu xəttə saxlayayım, onunla münasibət saxlayayım, salam, işlərim yolum. Və bir müddətdən sonra həyatında hər şey puçulandan sonra düşün ki, o insanın artıq digər insan həyatını məhv etmişdin. Bu səndə yaranmışdı. O insan fərqinə varanda, ayağa duranda səndə o sıfırlanır. Kimsənin enerjisini uğurlamayın, əsas məqsəd. Həyat enerji ilə idarə olunur. Kimsənin haqqına girməyin. Kimsənin enerjisi üzərində həyatınızı qurmayın. Biri, kiminsə, məsəl üçün, rituallar öyrənirsiniz, manifestlər öyrənirsiniz. Bunlar çox ciddi problemlərdir. Digər insanın enerjisini öz enerjində aktiv etməkdir. Öz enerjində aktiv et. Əgər enerjin varsa. 7-ci çakra aktiv olmayanda insanların öz enerjisi olmur. Neyini? Başqasının vampir kimi yapışır. Başqasının enerjisinə əmir. Başqasının enerjisinin üzərində həyatını qurur. Sonra da o həyat sıfırlanır. Burcular nə edir? Həmin onun həyatını dəyişən, onu yüksəldən, onu uğura aparan insanı yerə çırpır, bir heçlik edir və onu alçatmaqla məşğul olur. Onu bir heç görməklə məşğul olur. Sən heç kimsən, necə qaldırmışdı, bir heçləşdirməkdən həzz alır. Və düşünür ki, bunlar hamısı onun sayəsində olubdur. Bunlar çox yanlış yollardır və digər insanlar da
bu enerjide yaşamasına və sizin enerjinizi uğurlayanda, siz necə uğurluyursa karma gəlir də, sizdən də uğurluyurlar. Və şəxsiyyət pozuntuları da bunun sayəsində yaranır. Və insanlar ancaq beyinlərində gizli o belə insanlar, enerji oğurlayan, yəni bununla həyatı davam edirlər. Və psixoloji problemlər də ən çox bunun tibində